Bugün deməli Masallı rayon prokuroru və işə aparan müstəntiq Sərdar Hacı Sərdar Babayevin barəsində həbs qəti imkan tədbirinin uzadılması ilə bağlı məhkəməyə təqdimat etmişdir. Təqdimat əsasında. Yəni məhkəmədə Sərdar Babayev bir daha çıxış elədi. Çıxışında özünü təqsirli bilmədi. Ümumiyyətlə cinayət məcəlləsinin 168 prim nöqtə birinci maddəsi ona aid edilməməsini cinayət qanununun geriyə qüvvəsi məsələsi ilə bağlı. Və bundan da əlavə nə istintaqdan da deməli məhkəmədən yayınmaq niyyətinin heç vaxt olmaması, könüllü istintaqa gəlməsi, təkrarən bu dəlilləri məhkəməyə bildirdi və onun əməlində hər hansı cinayət tərkibinin olmadığını deməli məhkəmənin diqqətinə çatdırdı. Buna baxmayaraq yəni biz də mövqeyimizi irəli sürməyimizə baxmayaraq məhkəmə əsassız olaraq 30 aprelə qədər 30 aprel 2017-ci il tarixə qədər həbs qəti imkan tədbiri saxlama müddətini uzatmışdır. Biz bundan apellyasiya şikayəti verəcəyik. Növbəti mərhələmiz Avropa Məhkəməsində müraciət eləməkdir. Və bu maddənin bir daha özünün konvensiya, BMT konvensiyası, Avropa konvensiyasına, BMT insan hüquqları haqqında bəyannaməsinə, Azərbaycan Respublikası Konstitusiyasına zidd olmasını biz sübut eləməyə çalışacaq. Şeyh Sərdar özü də dedi ki, mən bəxtəvar adamam ki, məni öz etdiyim hərəkətə görə həbs edirlər. Yəni, nə xuliqanlıq, nə narkotik. Məhz qərarda yazılıb ki, namaz qılıb, xütbə oxudur. Buna görə də çox rahatdır. Çox rahatdır və bilir ki, hamıya salamlarım çatdırıram. Bayırda necə idisə, elədir. Heç bir narahatçılığı yoxdur. Məsələ ancaq və ancaq deməli namaz qılmaqdır. Masallı məscidində cümə namazına rəhbərlik eləyib və cümə xutbəsi söyləyib. Məsələn, burada indi zamanı uzatmaq nə qədərsə istintaq üçün. İstintaq hal-hazırda heç bir istintaq hərəkətinə ehtiyac yoxdur. İş məhkəməyə yollanılacaq və yəqin ki, bu həftə biz iş materiallarından artıq tanış olacağıq. Təşəkkür.